Hər kəsə salam dəyərli izləcilərimiz, kanalımıza abunə olub bəyənmə və paylaşmağı unutmayın. Əgər sizlər satmaq istədiyiniz eviniz və ya hər hansı mülkünüz varsa, bizimə əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm öncəki izlədiyiniz üçün, göz haqqınızı halaldın. Dəyərli izləcilər, çox gözəl bir yerdə, çox gözəl bir həyət evini sizlərə təqdim etmək istəyirəm. Nobl prospektində yerləşir həmin həyət evi. 100 metr içəridir əsas yoldan. Özünüz də görürsünüz, geniş bir həyətə sahibdir. 5 sotun içindədir, 2 mərtəbəlidir. Qoşa daş kürsülü həyət evidir. Toplamda 6 otaqlıdır, 185 kvadratdır. Və həyəti sizlər üçün çəkib göstərirəm. zaborla hər y yandan məsafəsi var. Etdim müxtəlif ağacları var, meyvə ağacları var. Siz də görürsünüz, ağaclar çiçəklənib, yazın ortasında çox gözəl bir həyətdə mənzərə olur, yaşılmıq olur. Evın qırağdan olan görünüşünü təqdim edirəm sizlərə. Qoşa daşla tikilib, kürsülü həyət evidir. Mərtəbə aralıqları monolitdir. Yeri çox dəyərli yerdir. Bu əraziləri tanıyanlar bilir. Bu ərazilərdə qiymətlər həqiqətən də torpağın sortuna görə çox yuxarıdır. Dedim sizsa kanalımıza abunə olub bəyənmə və paylaşma unutmayın. Bildirişləri də açın ki, yerləşdirdiyimiz hər büdcə uyğun evlərdən birinci siz xəbərdar olasınız. Heyətdə belə bir lazım əşyaları yığmaq üçün yeri var. Üzüm sardaqını görürsünüz hal-hazırda. Tam təmirli həyət evidir. Görüləcək heç bir şey ehtiyacı yoxdur. Birbaşa kirəyə yaşa həyət evidir. İndi sizlərə ətraflı formada otaqları çəkib təqdim edəcəm. Hər mərtəbəsində sanitara qovşaq var. Bir daha ə, ev haqqında məlumatı sizlərə təqdim edim. Xətay rayonu Nobel prospektində yerləşir. Əsas yoldan 100 metr içəridədir. Düşünürəm ki, çox yola yaxın olması da səskün yaradır. 100 metr məsafə həyət evi üçün yaxşı bir şeydir. 5 sotun içindədir, 2 mərtəbəlidir. 5 daş kölsüdür və qoşa daşla da tikilmiş həyət evidir. Toplamda 185 kvadratdır evin ıı, sahəsi. 6 otaqlıdır, 2 sanitar qovşaq var. Mərtəbə arası monolitdir. Bir say infrastrukturlara yaxın ərazidə yerləşir. Yeri çox dəyərli yerdir. Ədəssə siz da nə satmaq istəyirsiniz? İstədiyiniz hər hansı bir eviniz və ya obyektiniz varsa, videodakı dananı nömrəyə də əlaqə saxlaya bilərsiniz. Gəlib ətraflı formada çəklişn edib kanalımızda reklamını edə bilərik. Allah təala hər kəsə ev qismət eləsin, inşallah tez bir zamanda bizdən əlimizdən gələn qədər hər büdcəyə uyğun evlər, mənzillər çəkməyə davam edəcəyik və kanalımıza da hal-hazırda daxil olaraq cibinizə uyğun evlərə baxa bilərsiniz. Hər hansı bir sualınız olarsa, videoda qeyd olunan nömrəyə də əlaqə saxlayıb gəlib daha yaxından yerində də tanış ola bilərsiniz. Otaqları indi sizlərə təqdim etdim və e, hal-hazırda anta qovşağı və hamam otağını təqdim edirəm. 1-ci mərtəbədə olan. Keyfiyyətli formada tikilmiş həyət evidir. Keyfiyyətli materiallardan istifadə olunub. Möhkəmliyinə söz ola bilməz. Mərtəbə aralıqlarında olan manladit e, bunun da sübutudur. Mətbəxi görürsünüz hal-hazırda. Sənəd kupçadı, çıxarışlı evdir. Birbaşa alan adamın adına keçiriləcək. Kanalımıza abunə olmağı unutmayın. İndi isə ikinci mərtəbəni sizə təqdim edəcəm. Ə, qiymət ə, 330 min AZN-a satışa çıxarılıb. Real müştəri olduqda qiymətdə endirim olunacaq. Az öncə qeyd etdiyim kimi, ə, təqdim etdiyim həyət hey evinin yeri çox dəyərli yerdir. Nobel prospektində olan ə, evləri bilənlər və yaşayanlar məlumatlıdır. 5 sotun içindədir. Sotu hardasa e, 40.000, 45.000 arasıdır. Sənətli torpaqlar həqiqətən çox e, baha olur. İndi isə hal-hazırda sizlərə ikinci mərtəbəni təqdim edirəm. Ev də olduqca geniş bir evdir. Kombi e, vasitəsi ilə isidilir. burası ikinci mərtəbədə olan sanitar qovşaqdır. 2-ci mərtəbədə sanitar qovşaq və hamam otağı ayrı-aylıqdadır. İndi digər otaqları sizlər üçün çəkib təqdim edəcəm. Ətrafı məlumat almaq üçün əvvəlcə qeyd etdiyim kimi videoda qeyd olunan nömrəyə də əlaqə saxlaya bilərsiniz və digər evlərdən tipizə uyğun olmayan evlərdən məlumat almaq üçün də əlaqə saxlayıb öyrənə bilərsiniz. Bura ikinci mərtəbədə olan qonaq otağıdır. Nobel prospektindən şəhərin mərkəzinə çox yaxın məsafədir. Bir çox yerlərə yaxındır. 10 deqəlik məsafə, demək olar ki, şəhərin mərkəzinə. Əvvəlcə 1-ci mərtəbədə olan kukhunu, mətbəxi sizə təqdim etmişdim. İndi isə 2-ci mərtəbədə olan mətbəxi təqdim edirəm və balkondan olan görünüşü dəniz də görünür balkondan baxıldıqda İzlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun, növsünüz canım. Buyurun.